Xocalı fəcəəsində vəfat edənlərin əksəriyyəti qarlı havada üst geyimi olmadan və ayağı yalın olduğu üçün donaraq həyatını itirənlərdir. Bir insan -20 dərəcə siyasi temperaturunda tez və ya yavaş-yavaş donub ölə bilər. Bu konkret vəziyyətdən isti paltar təbəqələrinin sayından və fiziki vəziyyətdən asılıdır. Xilas edicilər təsdiqləyir ki, qarda paltarsız don vurmadan ölənlərin sayı isti paltarla bükülmüşlərdən qat-qat çoxdur. Əvvəlcə üşütmə bütün dəridən boyun, çiyinlər və daha sonra aşağı ətraflara keçir. Bundan sonra boyun qaçınların əzəlləri qeyri-ixtiyari olaraq büzülməyə başlayanda prekanvulsiv əzələ tonu meydana gəlir. Bu bədən istiliyində bir azalmanın başlandığını və beyin fəaliyyətini bədənin homeostazını tənzimləməkdən bədənin səthindəki kapillyarların bütün şəbəkəsini daraltmaq üçün əmr göndərliyini göstərir. Dərhal ayaqlar, qol və üz soyuqdan ağrımğa başlayır. Temperaturun aşağı düşməsi bədəndəki metabolik prosesləri ləngidir. Ürəyin işi aritmik olur və oksigen çatışmazlığı yaranır. Qaraciyər glikogen istehsalını və fəaliyyətini dayandırır. Bu da hipoglikemiyaya, yəni qanda glukoza konsentrasiyasının tələb olunan səviyyədən aşağı düşməyinə səbəb olur. Nəticədə mərkəzi sinir sistemi çökür, ağrı reseptorları işləmir və hipotalamusun funksiyası praktiki olaraq dayanır. İnsan bu vəziyyətdə artıq yatmır, komaya düşür. Təzyiq kəskin halda aşağı enir, nəfəs çətin hiss olunur və insanın udma refleksi yox olur. Bədən 24 dərəcəyə qədər soyuyan kimi bütün həyati fəaliyyət əlamətləri, ən əsası isə ürəyin işi dayanır və lini kölüm baş verir. Allah bütün Xocalı qurbanlarına rəhmet eləsin.